ilə ən əsaslı cavablardan birini də Sərdar bəy özü vermişdi. Ona görə mən istəyirəm Sərdar bəydən soruşam ki, səhv eləmirəmsə Putinin 170 milyon donuzu ifadəsinin müəllifi sizsiz. Bəli, mən bunu 5 il bundan qabaq deyib o sözü. Aha, bəli. Bu vaxt mən həm deməli ona o cavabı verdim, bu manjetlərə çıxdı, o vaxt mətbuatda manjetlərə çıxarıldı. Həm də mən hökumətə də müraciət elədim, həm də partiyamızın bununla bağlanması da oldu ki, Jurnalist Azərbaycan xalqının təhqiri və s. və s. Ondan bir müddət sonra o Echo Moskva radiosu var, o radio çıxdı. İndiki kimi sərsəmlədi Azərbaycan xalqını, köçəri tayfa bura gəlmə, yığma, millət, bu millət deyil, bu nəmin bir talfad, belə gici şeylər danışdı. Erməniləri bütün Azərbaycanı tutmağa həvəsləndirirdi o vaxtı, Türkiyədən ərazi iddiası eləmələrinə çağırırdı. Onda mən Jirinovskaya bir açıq məktub adında bir yazı yazdım. Haradasa bir 15-20 səhifəli və orada Rusiya, Ermənistan, erməni və Azərbaycan türklərini müqayisə elədim. Kim kimdir? Ruslar kimdir? Biz kimi? Ermənilər kimdir? Konkret tarixi elmi faktlarının həm də hər xalqın öz ailələrinin sözlərinə. Məsələn, mən ermənilər haqqında Akopyana, nəm kimi istinad elədim. Ruslarla bağlı məsələdə Rus akademiklərinin əsərlərinə müraciət elədim. Azərbaycanla bağlı Azərbaycan və dünya elm dairələrində Azərbaycanla bağlı olan məlumatlara istinad elədim. Orada da bir mənada sübut elədim ki, bu Ruslarla Azərbaycan türkləri və ermənilər əgər yan-yana qoyurlarsa, Azərbaycan xalqı bu iki xalqdan çox-çox yüksək və ali bir xalq. Onu mən məcbur oldum bu il yenidən Jirinovskinin bu çərənləməsindən sonra Hürriyyət qəzetinin son bir neçə nömrəsində həmin məqalə yenidən çap olundu. Kim istəyirsə oxuya bilər.